Hədislərə əsasən məlum məsələdir ki, İmam Mehdi əleyhissalamın tərəfdarları az olacaq. Bu məsələ haqqında sualım bu cürdür. Niyə görə İmam əleyhissalamın əshabının sayı bu qədər azdır? Bir halda ki, şiələr İmam əleyhissalamı gözləyir. Ona həsr edilmiş kitablar yazılır, dini mədrəsələr imamı təbliğ edir. Gəl ki, hədislərə əsasən imamın hərəkatında iştirak edəcək şiələrin sayı rəsmi rəqəmlərdə olan şiələrin ümumi sayından çox-çox azdır. Yəni, həqiqətən maraqlı məsələdir. Şiələrin dünya üzrə ümumi sayı 300 milyondan çoxdur. Yəni, mən dünya müsəlmanlarının ümumi sayını demirəm. Bunu da hesaba qatsaq, milyard rəqəmi ilə qarşı-qarşıya gələrik. Şiələr bu milyard hesabının içində 100 milyonlar sayındadır. Yaxşı, indi hədislərdəki imamın tərəfdarlarının ümumi sayına baxanda 12 min nəfər sayını görürük. Və 300 milyon şiələrin ümumi sayı ilə müqayisədə 12 milyon nəfər heç nədir? Bu çox az saydır. Adicə şiə döyüş qruplarının sayı ilə belə müqayisə etsə, yenə də 12 min nəfər sayı çox-çox azdır. Müsəlman və qeyri-müsəlman ölkələrinin ordu sayına baxanda 50 min, 100 min və daha artıq sayda olan hərbi əskər qüvvə sayı ilə qarşılaşırıq. Bütün dünya ordularının sayına baxın. Müsəlman ölkələrinin, qeyri-müsəlman ölkələrinin fərq eləməz. Orduların sayı 50-100 min və daha artıq saydadır. Amma hədislərə baxanda İmam əleyhissalamın ordusunda 12 min və ya biraz daha artıq sayda olan ordu ilə qarşılaşırıq və bu çox qəribə və mühüm məsələdir. İndi gələk əvvəldə verdiyimiz suala. Nəyə görə İmam əleyhissalamın ordusunun sayı bu qədər az olacaq? Diqqət edin, məgər şiələr imamı tanımayacaq? Ya şiələr imamdan üzmü döndərəcək? Və ya bu alim və müstəhidlər İmam Mehdi əleyhissalam gələndə müqəllidlərinə onun yalancı şəxs olduğunu deyib imamdan mı uzaqlaşdıracaq? Nəzərə alsaq ki, hər müstəhidin yüz minlərlə müqəllidi var. Diqqət edin, Rəsulullah əleyhissalam gələndə onu ilk inkar eləyən, öz mənafi və fəaliyyətlərinə zid sayanlar o dövrün nüfuzlu alimləriydi. İndi diqqət edin, bu axır zamanın alim və müstəhidləri İmam Mehdi əleyhissalam gələndə o həzrətin yalançı Mehdi olduğunu iddia eləyib, ona qarşı min bir töhmətlər, yalan və böhtanlar atacaq. Necə ki, Muhammed sallallahu aleyhi və aleyhi və səlləm risalət üçün gələndə ümmətin alimləri onu yalançı peyğəmbər, yalançı nəbi adlandırırdılar ona. Saxtakar və sehirbaz adlarını da qoyurdular. Məhz həmən şəxslərdir ki, İmam Mehdi əleyhissalam gələndə ona qarşı sərt davranacaqlar. Bu çox böyük bir imtihandır. Bu çox böyük bir müsibət olacaq. Alimlər İmam əleyhissalamla çox sərt davranacaq və hətta hədislərdə var ki, qiyamət günü Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm o alimlərin etdiklərinə görə, o alimlərin böhtanlarına görə o alimlərdən Allah Teala'ya şikayət edəcək. İndi bu məsələlərdən yola çıxaraq verilən sualın cavabı da aydın olmaqdadır. Axır zaman üləması o qədər İmam Mehdi əleyhissalama qarşı elmi mübarizə aparacaq, o qədər minbərlərdə imam gələndə ona böhtan atacaqlar ki, nəticədə insanlar İmam Mehdi əleyhissalamı saxta imam adlandırıb inkar edəcəklər. Necə ki, Rəsulullah əleyhissalamın dövründə insanlar Muhammed əleyhissalamı sehirbaz və yalançı peyğəmbər adlandırmışlar. İndi sual yaranır.
Resulullah Aleyhisselam'a yalancı peyğəmbər adını yapıştıran kimlər idi? Onların hamısı əhli kitabdan olan alimlər idi. Gedin tarix kitablarını araşdırın. Görəcəksiniz ki, o dövrün alimləri Resulullah üçün demişlər ki, bu adam xəstə yalancıdır və axır zaman peyğəmbəri deyil, axır zaman peyğəmbəri hələ gəlməyib. Eyni ilə İmam Mehdi Aleyhisselam ilə axır zaman alimləri də bu cür davranacaq. Və nəticədə xas şiələrin sayı barmaqla sayılacaq qədər az qalacaqdır. Çıxış yolu nədir? Çıxış yolu odur ki, hər kəs imamı və onun dəvətini gərək özü araşdırıb tanısın. Hansısa alimin bu məsələdəki sözünü dinləməsin, ağız güdməsin. Əgər İmam Mehdi Aleyhisselamın dəvətini çatdırdığını iddia edən şəxsi görsəz, onun çağırdığı məsələni eşitsəz, hər kəs getsin dəlilərinə baxsın, dəlillərini araşdırsın, möcüzələrinə baxsın və ya dəvət etdiyi şeyə baxsın. Əgər dəlilləri tutarlıdırsa, hədislərə uyğundursa, qəbul eləsin, itaət eləsin. Hər kəs fərdi olaraq araşdırır imamı, dəvətini və imamın özünü tanımalıdır. Bütün alimlər deyir ki, əqidəvi məsələdə təqlid olmaz. Şəri məsələlərlə işim yoxdur, amma əqidəvi məsələlərdə təqlid olmaz. Və bu məsələ məlum məsələdir. Yəni, təvhiddə, nübüvvətdə, imamətdə və s. məsələlərdə filan alim, filan şəxsin yalancı və ya doğruçu olması haqqında belə dedi deyərək, onun ardıcı gedib ona təqlid etmək olmaz. Çünki əqidəvi məsələdə təqlid yoxdur. Bunu hamı bilir, hamı bəyan eləyir. Ona görə də İmam Mehdi əleyhissalamı, onun dəvətini çatdırdığını deyən şəxsi hansı salimin sözü ilə tanımaq mümkün deyil. Əqidəvi məsələ bəsirət məsələsidir. Hər kəs fərdi olaraq bunu tanımalı və buna iman bəsləməlidir. Məhz buna görə də bu imtihandan uzaq çıxmayanlara çoxluğuna görə imamın ordusunun sayı az olacaq. الناس حينما تلقوا الدين بدل أن يصعدوا إلى مستوى الدين بدأوا يؤولون الدين يحرفونه الدين هذا العظيم بدأوا يقرؤونه قراءة شاذة قراءة غير سليمة يعتقد الدين يقول الدين شنو يقول إيه إحنا إن شاء الله بالسنة مرة نروح المسجد ومرتين نروح الحسينية وثلاث مرات هم نسوي طبخ للزوار هذا الدين في رسول هذا القرآن كلها المفردات الثلاثة الفقهاء كتبوا هالأسفار العظيمة على هالمفردات الثلاثة هو بدل ما يصعد إلى هذه المستويات الرفيعة ينزل في ذهنه ينزل الدين من هنا اختلفت قراءات الناس للدين قراءاتهم للدين اختلفت أكثر الناس يقرؤون الدين قراءة خاطئة لا يقرؤون الدين الذي أمر به الله سبحانه وتعالى لا يقرؤون الدين الذي نزل به القرآن أو بشر به النبي أو الأئمة عليه وعليهم أفضل الصلاة والسلام يتخذ إله هواه يعني شنو بقلبه يسوي بقلبه في الدين صغير محدود يقول هذا هو الدين إخواني قراءات الناس للدين مختلفة ولكن هذا الاختلاف لم يأتي من القرآن أو من السنة الشريفة إنما جاء من أهوائهم ما قرأت القرآن تعالوا هذه الرواية المعروفة عن أهل البيت عليهم الصلاة والسلام حول العلماء هاي بعد واضحة من كان من الفقهاء صائنا لنفسه حافظا لدينه مخالفا لهواه مطيعا لأمر مولاه فللعوام أن يقلدوه بقية الحديث ما سمعه أنا أقرأ لك إياها بقية الحديث في تفسير الإمام العسكري
موجود هذا الحديث في كتب الروايات في كتاب بحار الأنوار الجزء الثاني طبعا الحديث يقول الإمام وذلك لا يكون إلا في بعض علماء شيعتنا. ما يقول كل، عندك مقاييس واضحة، هاي المقاييس تطبقها بينك وبين الله، لا تخدع نفسك. يخادعون الله وما يخدعون إلا أنفسهم. شيء مو بسيط.